Yol qaydalarına düzgün əməl etməyən sürücü qəzaya səbəb olub. Paytaxtda qeydə alınan hadisə zamanı xəsarət alanlar var. Ağstafada isə qəzanın qurbanı az yaşlıdır. Ağstafada az yaşlını maşın vurub, yol qəzası Bakı-Qazax magistralının 463-cü kilometrliyində, rayonun Qırılı kənd ərazisində qeydə alınıb. Kənd sakini Babaxan Kərimli idarə etdiyi Vaz 2106 markalı avtomobillə yolu keçən 11 yaşlı Nihat Məsiyev vurub. Uşaq hadisə yerində həyatını itirib. Abşeron rayonu ərazisində də yol qəzası baş verib. Masazır dairəsində KAMAZ markalı yük maşını ilə Opel markalı minik avtomobili toqquşub. Qəza nəticəsində Opeldə olan biri az yaşlı olmaqla 3 nəfər xəsarət alıb və xəstəxanaya çatdırılıb. Hadisə yerinə polis əməkdaşları cəlb edilib, ölçülər götürülüb. Qəzadan sonra KAMAZ-ın sürücüsünün hadisə yerindən qaçdığı bildirilib. İlkin ehtimala görə hadisəyə KAMAZ markalı avtomobilin sürücüsünün dairəvi hərəkət qaydalarını pozması səbəb olub. O, dairədə yol verməli olduğu halda hərəkəti davam etdirib və nəticə öz yolu ilə gedən Opel-ə çırpılıb. Yararsız vəziyyətə düşən minik maşını cərimə meydançasına yerləşdirilib. Hər iki faktla bağlı araşdırma aparılır.